Faciəsinin qurbanları İqtisad Universitetində də anıldı. Universitetin inzibati binasında faciə qurbanlarının xatirəsinə ucaldıran memorial kompleksində açılış oldu. Mərasimdə 20 yanvar şəhidlərinin ailə üzvləri də iştirak etdilər. 26 il bundan qabaq Azərbaycan milləti sübut elədi ki, o azadlığı və müstəqillik uğrunda ölümə də gedə bilər. Biz bu günü bir hüzün kimi qarşılamırıq, bu günü biz həm də dövlətçiliyimizin günü kimi qarşılayırıq.